musulmanın hərəkət qılış ölçümü. Qur'an kərim möminlərinin imani, fikri, vicdani, his tuyğusu, əxlaqi, iş hərəkətləri, gəp sözləri, tuyğuları, ictimai münasibətləri, siyasi dəvaları və barlıq posiyaları da rastcil buluşqa ya ki təxva buluşqa çağırmaqda. Yoqurqılarda rastcil ya ki səmimi bulmaydırıb, möminlik süpitiga erişkili bulmaydı. Qur'an kərim möminləgi yenə insanlar ya ki təşkilatlar ya ki iqimlağa qandaq muamilədə buluşdan lazımlıqını təkidləb, iman, idiyə, əxlaq, iş hərəkət və cəmiyyət işlərdə rastcil buluşqı buyurğan. Həm də şəxslər, iqimlar ya ki təşkilatlarını qandaq tallaş toğrusu da yol xəritisi körüstüb bəgən. Təvbə sürüsünün 119-cı ayətdə mündaq deyilgən. İmanıda və ideyəsi də rastcil boğan hey möminlə. Gəb sözlərinlə, iş hərəkətinlə, əxlaqınlə, pozisiyarınlə və icdimai münasibətinlə də Allahdan qorxunlə. Sələ iman, ideyə, tuyğu, siyasi dəva və hər türlük iş hərəkətlədə rastcil boğan kişilər bilən bir səbdə turunlə. Ula bilən birləşib, ya ki həmkarlışıb iş qılınlə. Meydanınlarını inir qılıb yaşanlə. Sağlam ideyədən burulub getmənla. Sağlam ideyərinləgə uyğun kəmməydiğən şuarlığa aldanmanla və azğın fikirdiki kişilərdən yıraq durunla. Bu ayətin ruhiqə asasən musulman kişi özü birləşib işqınmaqçı boğan kişilərinin ya ki təşkilatının nişani, ideyəsi və usulü həqqədə təşürüş ilib berib, İslam ideyəsigə uyğun kəsə həmkarlışıb işqılsa ya ki əzab olsa buludu. Muşundaq yol tutqanda ideya cəhətdən izib ketişdin, ya ki İslam ideyasidin çətnəb ketişdin, ya ki aşqın iqimğa kirib qilişdin, ya ki sağlam yoldan izib ketişdin, özünü saqlab qalalaydı. Kırıdığan iqim, ya ki təşkilatını təşürüb, uyğun bolsa əza buluş, iman, ideya, əxlaq və hayat liniyasının bir bütün salamətliqini himaya qılıdı. Əgər musulman ideyəsi, əxlaqi, gəb sözləri, iş hərəkətləri, qimmət qarışları və ictimai münasibətlərə diqqət qılmay, xata iqimğa ya ki xata ideyəyə kirib qalsa, qiyamət günü hər bir iğiz sözüdən, hər bir iş hərəkətidən hesabqa tartıldığanlığını bilişi kerek. Bunun əsasən bir musulman qoşulub hərəkət qılmaqçı bolğan təşkilatın tövəndikidək sübətlərə diqqət qılışı kerek boludu. 1. Siyasi hərəkətinin ideya mənbəsi Qur'an sünnətinin ruhiga uyğun buluş. 2. Siyasi hərəkət nişan məqsədlərdə İslam və vətən millət davasının mənfəətlərini əsas qılışı həm də millətinin bir bütün kimlikigə raya qılışı. 3. Siyasi hərəkətinin qimmət qarışları və hərəkət təsavvurları İslam ideyəsi və şəriətinin məqsədlərə uyğun kilişi, həm də aşqulluq və pasiflikdən xali otırxal yol tutqan buluşu. 4. Siyasi hərəkətinin ideologiyası roşan buluşu, xizmət təsavvuru inaq buluşu, reallıqa uyğun buluşu, pəqətlə Allahın razılığı üçün pidakarlıq bilən xizmət qıladığan buluşu. 5. Siyasi hərəkət sahibləri bilim mərifətə, siyasi anğa, siyasi təcrübəyə və əxlaqa igi buluşu. 6. Siyasi hərəkət sahibləri rastcil buluşu, yalğan gəp qılmaslığı, işənçilik buluşu, xiyanət qılmaslığı, adil buluşu, zulüm qılmaslığı, kəmtər buluşu, bilərməlli qılmaslığı, səvircan buluşu, aldıranğılıq qılmaslığı, ihbətlik buluşu, haram işlərdən yıraq turuşu və cürətlik buluşu, qorxuncaq bulmaslığı qatarlıqlardan ibarət. Mana bula musulmanın ictimai hayatdaki hərəkət qılış ölçümüdür.